İsrailin zərbələri nəticəsində 07 oktyobrindən bəri Qəzzaz olağında ölənlərin ümumi sayı 24762-yə çatıb. Son 24 saat ərzində İsrailin Qəzzanı bombalaması nəticəsində azı 142 nəfər ölüb. 278 nəfər yaralanıb ki, bununla da ümumi yaralıların sayı 62108-ə yüksəlib. Bir çox qurban hələ də dağıntılar altındadır və onların öldüyü güman edilir. Apa xəbər verir ki, Niderlandın baş naziri Mark Rutte X hesabında İsrailili həmkarı ilə telefon söhbəti barədə paylaşdı deyib. Həmçinin bütün girovları mümkün qədər tez azad etməlidir. Eyni zamanda İsrail günahsız dinç sakinlər arasında həddən artıq çox itkiyə səbəb olduğu üçün əməliyyatlarında istifadə etdiyi güc səviyyəsini kəskin şəkildə azaltmalıdır, Niderland baş naziri bildirib.